Salam, ictimai raya baxırsanız. Bugün hər birimizin hüququmuzdan danışacağıq. Yəni, istehlakçı hüquqlarından. Studiyamızın qonağı isə Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynovdur. Eyyub, mən xoş gördük. Təşəkkür edirəm, sağ olun. Gəlin ilk olaraq, demək, sizin rəhbərlik etdiyiniz birliyin əsas fəaliyyət spektrlərindən danışaq. Yəni, Azad İstehlakçılar Birliyi 1997-ci ildə dövlət qeydiyyatına alınmış istehlakçı hüquqlarını qorumaq və ölkənin əmtəə bazarını təhlükəli mal və xidmətlərdən qorumaq üçün dövlət orqanlarına yardımcı olmaq məqsədi ilə yaradılmış ictimai təşkilatdır. 98-ci ildən bu təşkilat Beynəlxalq İstehlakçı Təşkilatının üzvüdür. Dünya kongreslərində Azərbaycanı təbliğ və təmsil edirik. Hazırda təşkilatın 30 regionda ofisi var və böyük istehlakçı şəbəkəsinə malikdir. Və məqsədimiz əlbəttə istehlakçıların hüquqlarını mükəmməl qorunması üçün dövlətə yardım göstərməkdir və eləcə də vətəndaşlara yardım göstərməkdir. Deməli, Eyməm, əsasən vətəndaşların, yəni istehlakçıların əsas şikayətləri hansı sahələr üzrədir? Əlbəttə, bütün sahələr üzrə şikayətlər ola bilər. Dünyanın hər yerində olduğu kimi, Azərbaycanda da bu kimi problemlər var. Amma əsas insanları narahat edən hansı demək sahələrdir? Bəli, doğrudur ki, dünyanın bütün yerlərində istehlakçı hüquqları pozulur. Ən çox pozulan insan hüququdur. Bütün dünya ölkələrində zəhərlənmə var, zəhərlənmədən ölüm var və s. Doğma Azərbaycanımızda da bu problem çox təəssüflər ki, var. Əlbəttə, istehlakçıların, Azad İstehlakçılar Birliyinə olan şikayətlərini biz ümumiləşdirsək, birinci yerdə dayanır mürəkkəb texniki vasitələr. Yəni, standartlara uyğun olmayan mobil telefon satışı, kompüter satışı, məişət cihazlarının satışı və elə bununla bağlı ikinci məsələ, məişət cihazlarının və mürəkkəb texniki vasitələrinin bir çox hissələrinə zəmanətin verilməməsi məsələsi. Qeyd edim ki, qanunvericilikdə də müəyyən boşluqlar var. İstehsalçı və yaxud satıcı bahalı qiymətə olan bu cihazların bəzi əhəmiyyətli hissələrinə deyirlər, biz buna zəmanət vermiyik. Çox təəssüflər olsun ki, biz hələ nail ola bilməmişik ki, konkret bir siyahı olsun ki, hansı hissələrə qarantiyə zəmanət verməmək olar. Belə bir sənəd olmadığı üçün ölkədə biznes üçün yaradılmış bu yaxşı bir şəraitdən istehsalçılar, satıcılar suistifadə edilir və birinci yerdə dediyim mal qrupları dayanır. İkinci yerdə əlbəttə dayanır qaz, elektrik, su xidməti ilə istehsalçılar arasında münasibətlər. Və burada da istehlakçı hüquqlarının pozulması var. Bundan sonra gəlir ərzaq malları sektoru, sənaye malları sektoru, xidmət sektorları, avtomobil xidməti, avtomobillərə xidmət göstərən müəssisələrdən, tibb xidmətlərdən, təhsil xidmətlərindən şikayətlər gəlir. Bax, bu cür sıralanır. Eyvəm, siz qeyd etdiniz ki, elektron cihazlara, yəni insanlar onları əldə etdiyi zaman orada hansı hissələrə zəmanət verilib-verilmədiyi haqqında belə bir ortada bir standart yoxdur ki, nəyə zəmanət verilir və ya nəyə zəmanət verilmir. Amma biz görürük ki, o əşyaları əldə etdiyimiz zaman bizə zəmanət talonu verilir və bu talonda qeyd deməli istehsalçı deyil o şirkətlər. O şirkətlər, yəni bunun satışı ilə məşğul olan şirkətlərdir. Bunlar orada qeyd edirlər ki, bu malın bu hissələrinə zəmanət verilmir. Yəni bunu nə ilə əsaslandırırlar? Nəyə əsasən bildirirlər ki, bu hissələrə zəmanət verilmir. Yəni onların əsas arxalandığı mənbə nədir burada? Bax, məhz dövlətin biznes qurumları yaratdığı liberal, yaxşı şəraitdən su istifadə eləmək kimi qiymətləndirilir. Onlar bəzən bu cür istehsalçılar, satıcılar hansı yerlərə ki, hansı hissələrə ki zəmanət vermirlər, onu digər ölkələrdən alırlar, gətirib burada quraşdırırlar. Məlumdur ki, dövlətin yaratdığı bu şəraitdə ayrı hissələr gələndə onlarda gömrük rüsumları yox dərəcəsindədir. Gətirib burada yığırlar və aldıqları o saxta hissələrə zəmanət verirlər. Və belə hallarda istehlakçıların hüquqları pozulur, çox təəssüflər olsun. Lakin bütün hallarda istehlakçı keyfiyyətsiz bir mal almış olarsa, bütün hallarda istehlakçıların hüquqları müdafiəsi haqqında mövcud qanun onların hüquqlarını qoruyur. Demək ki, hər hansı bir vətəndaş, hər hansı bir məhsulu əldə etdisə, burada onun istehlakçı hüququ pozuldusa, bununla bağlı yəni, məhkəmə qaydasında şikayət edə bilər və məhkəmə orqanları bu şikayət əsasında qərar çıxada bilər. Bu son instansiyadır, lakin məhkəməyə qədər çoxsaylı üsullarla
O cümleden devlet kurumlarının köməklə istehlakçıların hüquqları qorunur. Gəlin bu qurumların, qurumlar və hansı təşkilatlar olduğunu elə bizim efir vasitəsilə də tamaşaçılara xatırladaq ki, bəli, insanlar bu malları əldə etdilər, keyfiyyətsiz çıxdığı zaman haralara müraciət etsinlər? Bəli, istehlakçılar, yəni alıcılar keyfiyyətsiz mal və xidmətdən istifadə edərlərsə və onun keyfiyyətsiz olduğunu sübut edərlərsə, məsəl üçün deyək ki, kostyum alıbdır, görür ki, bir qolu gödəkdir, məsəl üçün deyirəm. Artıq bu qüsurlu olan maldır. Həmin malı 14 gün müddətində satıcıya qaytarıb pulunu 100% almaq hüququ var. Hətta bu endirim kampaniyalarında olsa belə, bəzən endirim kampaniyalarında mal satanda deyirlər ki, siz bunu endirimdə almışsınız, ona görə qaytarmaq. Bu qanuna ziddir. 14 gün müddətində vətəndaş onu qaytarıb 100% pulunu almaq hüququna malikdir. Bu şərtlə ki, kassa çeki olsun. Bu çox əhəmiyyətli. Vəzədənməsin məhsul. Bəli. Və yaxud ola bilsin ki, mal sadəcə olaraq onun fasonuna, rənginə görə aparsın, evdə xoşuna gəlməsin. Sadəcə olaraq düz gəlməmə və yaxud mebel alıbdır, evi ilə uyğunlaşmır. Belə halda da kassa çeki olmaq şərti ilə istehlakçının 14 gün müddətində satış müəssisəsinə müraciət edib malı dəyişmək, əgər onun tələbatını ödəyən mal olmazsa, həmin malı qaytarıb 100% pulunu almaq hüququna malikdir. Əgər satıcı imtina edərsə istehlakçının haqlı tələbindən, bu halda istehlakçılar Azad İstehlakçılar Birliyi olaraq ictimai təşkilata müraciət edə bilərlər. Bizim təşkilatda vətəndaşların hüququ təmənnasız qorunur. Dünyanın çox sayılı ölkələrindən fərqli olaraq, hətta məhkəmələrə qədər biz təmənnasız qoruruq hüquqları. Və yaxud istehlakçılar, alıcılar onların hüquqlarını qoruyan dövlət qurumuna, yəni İqtisadiyyat və Sənaye Nazirliyi yanında Antinsiyar Siyasət və İstehlakçıların Hüquqların Müdafiəsi Dövlət Xidmətinə müraciət edə bilərlər. Həmin qurumun effektli işləyən 195-2 telefon xətti də var. Ora müraciət edib yazılı şəkildə onlar götürürlər və yazılı cavab da verirlər. İstehlakçıların hüquqları qanunla qorunur və yaxud bizim təşkilata müraciət edərlərsə, biz yazılı ərizə alırıq və Azad İstehlakçılar Birliyinə daxil olan müraciətlərin təxminən 80% mediasiya yolu ilə həll olunur, yəni danışıq yolu ilə həll olunur. Və bu 80%-in də içərisindən çox böyük əksər isə telefonla mediasiya məsələsi olur. Məsəl üçün, mən bu günlər ilə 35 min beh ödənilmiş bir evi qaytartdırmışam telefon vasitəsilə. Zəng etdim, qeyri-qanuni hərəkət olduğunu müəyyən çatdırdım qarşı tərəfə və istehlakçının hüququ olduğunu başa saldım. Böyük ev tikmə kampaniyası bu günləri 20 dəqiqənin içərisində həmin bəli öz həllini tapdı. Yəni mediasiya, yəni danışıq yolu ilə problemin həlli. Bizim təşkilatda danışıq yolu ilə problemlərin həlli çox effektli alınır və onu da qeyd edeyim ki, dünyanın heç bir ölkəsində bu cür effektli nəticə olmur. Əks halda Azad İstehlakçılar Birliyi dövlət orqanlarına göndərir məktubları və yaxud məhkəmələrə müraciət edirik və bütün hallarda istehlakçıların hüquqlarının qanunlar çərçivəsində qorunmasına nail oluruq. Ümumiyyətlə siz çox maraqlı bir nöqtəyə toxundunuz ki, hər hansı bir insan, hər hansı bir malı əldə edirsə, yəni heç bir səbəb gətirmədən belə bunu dəyişdirə və ya pulunu geri ala bilər. Yox, üzr istəyirəm. Müəyyən səbəb olmalıdır. İki deməli nöqtəyə nəzərdən baxırıq. Mal qüsurlular burada bir mənalı şəkildə 14 gün müddətində qaytarıb pulunu ala bilər. Əgər mal onun fasonuna görə, rənginə görə və s. xoşuna gəlmişsə, onun dəyişmək hüququ var. Dəyişmək, yalnız. Bəli, əgər ona lazım olan mal olmazsa, artıq ikinci etapda onu qaytarıb 100% pulunu almaq hüququ var. Yəni, iki tərəfli razılaşma məsələsi var artıq, burada mal qüsurlu deyilsə. Bəli. İmam, demək, insanları əsas maraqlandıran məsələlərdən biri də, bəlkə də birincisi, bu qida sektorundan bağlıdır. Çünki, yəni, bu qida sektorundan bağlı olan bu keyfiyyətsiz məhsullar və digər məsələlər insanların birbaşa sağlamlığına təsir edən amillərdir. Ölkəmizdə qida sektoru ilə bağlı bu kimi məsələlər hansı vəziyyətdədir? Bəli, bu sayədə problemlər yaşanır. Bazarın ən çox çirklənmiş segmenti spirtli içkilər segmentidir və təsadüfü deyil ki, yeni qəbul olunmuş qərar, yəni kartlarla spirtli içkilərin alışı yaxın vaxtlarda qüvvəyə minəcəkdir. Çox əhəmiyyətli bir qərardır. Ola bilər ki, spirtli içkilərin güman edirəm ki, keyfiyyətdən bu təsir edəcəkdir. Yəni, əhali bilməlidir ki, belə bir səhv fikir var əhali arasındakı spirtli içki nə qədər çox qalsa o qədər
yaxşı olar. Bu səhv bir fikirdir. Xüsus şəraitdə, xüsus temperaturda saxlanan bir maldan gedir söhbət. Mal çıxdı satışa, onun mütləq və mütləq yararlıq vaxtı olur. O cür mən spirtli içkilər. Məsəl üçün, araqların saxlanma müddəti satışda 1 ildən artıq deyil. Şəraplar 6 aydan artıq deyil. Konyaklar 3 ildən artıq deyil. Lakin bu sayədə biz müəyyən monitorinqlər aparmışıq. 95% spirtli içkilərin etiketində buraxılma tarixi və son yararlıq müddəti yoxdur. Hətta bəzi spirtli içkilər üzərində yazılır ki, müddətsizdir. Bu anormaldır. Bu artıq insanların tədrici zəhərlənməsinə stimul verən bir sahədir. Yəni, bu sayədə çox diqqətli olsunlar. Bundan sonra bazarın gəlir sərinləşdirici içkilər segmenti gəlir. Yəni, qazlı, qazsız sular, rəhlənmiş sular, limonatlar və s. şirələr və s. Burada da problemlər yaşanır. Biz bəzi sulara rast oluruq ki, onlar heç kran suyuna heç bir fərqlənmir. Əlbəttə, onu istehlacı görə bilmir. Su təbiətin möcüzəsidir, Allahın möcüzəsidir. Rəngi yox, dadı yox. Qoxusu yox, qeyradi bir şeydir. Ola bilsin ki, istehsalçılar bəzən o biznes etikasını pozur, bəzən qanuna uyğun istehsal edir, təmizləyir suyu və bir hissəsini isə kanatdan doldurur. Belə hallar var. Ən brend suyun da belə çox təəssüf ki, saxta variantını hazırlamaq çətin bir şey deyil. Hətta bizə çox sayılı məlumatlar gəlir ki, məşhur bir şadlıq evinin padvalında, zirzəmsində su bağlanır. Sadəcə o sular özünün yaşıl qapağı ilə fərqlənir. Mən bunu efir vasitəsilə demək istəyirəm. Brent suyu orada imitasiya olunur və hətta elə şadlıq evlərində əhaliyə verilir. Bu sayədə çox təəssüf ki, böyük problemlər yaşanır. Bunu ekspertiz etmək, müəyyənləşdirmək də istehlakçı üçün o qədər asan deyil. Sadəcə olaraq istehlakçı bazardan, yəni dükandan aldığı suyu qaynadanda onun ərf verməsi ilə hiss eləyirlər ki, bu artıq təmizlənməmiş sudur və s. Bu sayədə problem yaşanır. Bundan sonra gəlir süd və süd məhsulları segmenti. İstehsalçılar təəssüflər olsun ki, öz mallarını, yəni istehsal etdiyi malları yaşıllıqda otlayan inəklərlə, təmiz inək südü ilə reklam edirlər. Əslində isə əksər hallarda quru süddən istifadə edirlər, heç də təzə süddən istifadə etmirlər. Süd məhsullarında mən yeri gəlmişkən istehlakçıları maarifləndirən bir məsələ demək istəyirəm. Məsəl üçün, istehlakçı girdi dükana, istəyir, tutaq ki, süd almaq istəyir. Mütləq və mütləq istehlakçı, yəni alıcı bilməlidir ki, satıcılar adətən təzə südü arxa plana qoyurlar. Köyün nisbətən yararlıq vaxtı sona... Yəni, azalmış, azalır artıq onu yararlıq. Və onu qabağa qoyurlar. İstehlakçı ərinməsin, arxada bir yaxşı baxsın. Əlbəttə, təzə bıraxılmış süd, istehsal tarixi təzə olan süd əlbəttə yaxşıdır, təzəni götürmək lazımdır. Ümumiyyətlə, yararlıq müddəti yarıdan keçibsə, belə məsələlərdə diqqətli olsunlar və üstəlik, çox ciddi məsələdə ərzaq məhsullarında hansı malın yararlıq müddəti kiçikdirsə, o mala üstünlük versinlər. Məsəl üçün, baxırlar, 10 cür süd var, hansının buraxılma tarixi ilə yararlıq müddəti arasında məsələ yaxındırsa, o südə üstünlük versinlər. Alıcılar bilməlidirlər ki, istehsalçılar mallarını ölməz etmək istəyir. İstəyir, onlar istidə, soyuqda xarab olmasın. Ona görə də onun tərkibində kimyalaşdırırlar, onun tərkibində arzu olunmaz maddələr vururlar. Həmin malların ömrünü uzatmaq istəyirlər. Malın ömrünü nə uzadırsa, həmin kimyəvi maddə insanın ömrünü qısaldır. Ona görə yararlılıq vaxtı kiçik olan mala üstünlük versinlər və burada da əlbəttə önə çəkməliyik və deməliyik ki, yerli mallar üstünlük təşkil edir. Çünki xaricdən gələn mallar mütləq yararlılıq müddəti mütləq və mütləq uzun olur, kimyalaşır. Yerli mallara mütləq və mütləq üstünlük vermək. İmam, siz maraqlı bir nöqtəyə toxundunuz ki, xaricdən gələn qida məhsulları və yerli məhsulların bir müqayisəsini paralelinə apardınız. Yəni, əlbəttə, xaricdən gələn idxal məhsullarda yararlılıq müddəti daha uzundur. Bunun səbəb kimi, yəni işin görünən tərəfində səbəbi onun bura gəlməsi, yəni uzun bir prosesdir, uzun bir müddətdir. Bəs görünməyən tərəfi nədir və bizim yerli məhsullar? Xaricdən gələn məhsul arasında eyni məhsuldur, məsələn, hər hansı bir süd məhsulları, eyni məhsuldur. Yararlıq müddəti fərqlənə bilərmi, fərqlənməlidirmi? Əslində, müəyyən standartlarla istehsal olunmuş mallar əslində fərqlənməli deyirlər. Lakin qanunlar icazə verir ki, müəyyən texniki şərtlər tərtib olunsun, yəni yararlıq müddəti dəyişdirilsin, qanunlar buna icazə verir. Xaricdən gələn mallarda bir mənalı şəkildə o müəyyən yol gəldiyi üçün ola bilər ki, yolda soyuducular xarab olsun, avtomobillər dayansın gömrükdə və digər
mallar istəyir soyuq rejimlərə düşsün. Belə halda istehsalçı malın istəyir ki, xarab olmasın. Bəli, çox təəssüflər olsun ki, Azərbaycan istehlakçılarında səhv bir fikir var. Onlar etiketləşməyə çox üstünlük verirlər. Malın vizual görünüşünə çox fikir verirlər. Əlbəttə, çoxlu kimyalaşmış mal ola bilər ki, yerli maldan daha ekoloji təmiz maldan daha yaxşı görünüşü olsun, dadı da hətta yaxşı ola bilər, lakin bu aldadıcıdır. Məsəl üçün biz bazarda 3 ay, 4 ay yararlıq müddət olan ölkələrdən gələn süd məhsulları görürük. Dadı heç də yerli təzə maldan heç də pis deyil. Lakin bu əlbəttə kimyalaşmış maldır və belə mallarda ehtiyatlı olsun istehlakçılar, yəni seçimdə diqqətli olsunlar. Bir sözlə, heç də xaricdən gələn vizual görünüşü, dadı yaxşı olan mal hələ o demək deyil ki, bu tamam yaxşı maldır və üstünlük vermək lazımdır. Əlbəttə, xaricdən gətirilən mallar arasında yaxşısı da var, ekoloji təmizi də var. Lakin istehlakçı bunu ayırmaq üçün elementar biliklərə malik olmalıdır. Ət və ət məhsullarından bağlı da zaman-zaman biz dövrü mətbuatda da, ictimaiyyət arasında da müəyyən narazılığın olduğunu, bu artıq mətbuatda da çıxıb ki, belə bir narazılıq var. Ət və ət məhsulları və özəlliklə də dönərlərlə bağlı, yəni bu fast food dediyimiz qidalarla bağlı problemlər olur. Gəlin bir qədər bundan danışaq. Bəli, cəld yeməklər, ayaqüstü yeməklər, fast foodlar dünya istehlakçı hərəkatının həmişə diqqət mərkəzindədir. Braziliyada dünya kongresi keçirildi, 120 ölkə nümayəndəsi toplaşmışdı. O cümlədən mən də iştirak edirdim həmin kongresdə. Fast foodlar diqqət mərkəzində oldu. Bu istehlakçı yuxularını pozan, istehlakçıları tədrici zəhərləyən amillərdən biridir. Dönərlərlə bağlı çox yaxşı aldı ki, hökumət qurumları əhəmiyyətli işlər görüblər və standartlaşdırma metrologiya patent üzrə dövlət komitəsi dönərlərin standartını hazırlayıb neçə il öncə. Dönərləri təzə ətdən hazırlayan, onu şişə taxan, onu şok dondurmadan keçirən, skoça bükürüb, öz təmiz maşınların, avtomobillərində dönərxanalara gətirən artıq müəssisələr də müəyyən olunubdur. Dövlət orqanının bu xoş məramlı niyyəti, yəni standartların tətbiqi görək özünə vəsiqə ala bilibmi? Çox təəssüflər olsun ki, öncə dediyim kimi, azad bazar iqtisadiyyatı şəraitində hökumətin biznes qurumları yaratdığı bu vəziyyətdən su istifadə olunur bu sahədə də. Biz monitoring aparmışıq, məlum olub ki, 80% yerlərdə heç də oradan dönər gətirilmir. Yəni, özləri yenə nədən gəldi, necətdən oldu, hazırlayırlar və satırlar. Üstəlik, 2006-cı ildə quş qripi ilə baş verən zaman toyuq dönərlərinin satışı qadağan olundu Səhiyyə Naziri tərəfindən. Lakin monitoring aparmışıq, 85% yerlərdə bu satılır. Biz çalışırıq ki, azad istehlakçılar birliyi olaraq çalışırıq ki, dövlətin qərarlarının həyata keçsin və istehlakçılar da bundan yararlansın və bundan biznes qurumları su istifadə etməsinlər. Yəni ki, bizim təşkilat bu yaxınlarda bax, o cür standarta uyğun olmayan dönər hazırlayan yerlərin monitoring aparıb siyahlar dərc edəcəkdir. Əlbəttə, ət məhsullarında təkcə dönərxanalarda deyil, bu sayda başqa yerlərdə də problem var. Nazirlər Kabinetinin 94 saylı qərarına görə malların fasovka olunmadan, yəni bükülmədən satışına icazə verilmir. Lakin biz ən müasir supermarketlərin taxçalarında ətlərin açıq satışını görürük. Çox təəssüflər olsun ki, əti təzə mal ətindən ekoloji təmiz bir vəziyyətdə əti hazırlayıb, onu bütün standartlara uyğun, təmiz bir vəziyyətdə fasovka edən, bükən və üzərinə buraxılma tarixin, yararlıq müddətin yazan müəssisələr olsa da, həmin ətlər marketlərə daxil olsa da, bəzən istehlakçılar səhv olaraq o bir ətlərə üstünlük verirlər və bəzən də qəssablar, orada işləyən adamlar, ona qəssab adlandırsaq, həmin ətin satışını stimullaşdırmırlar, əhalini başa salmırlar və əhali nədənsə bütün dünya ölkələrinə fərqli olaraq bizim cəmaat açıq ətə fikir verirlər. Mən müraciət edirəm ki, o cür nəzarət altında olan fasovka olunmuş üzərində tarixləri olan ət almağa üstünlük versinlər. Bu daha təhlükəsiz və təmizdir.
Bilmem, demək bu bir çox dükanlarda, dükanların önündə biz görürük ki, demək bəzən media qurumlarında da bu reklamları aparırlar ki, endirimlər məsələsi 70%, 60%, 80%. Yəni bu, amma sonra alıcı gedir dükana və baxır ki, bəzi hallarda endirimlərlə real qiymət uyğun gəlmir. Məsələn, 5 manatlıq malı 10 manata təqdim edir və sonra endirimlə gəlib, yenə demək olar ki, öz qiymətinə satır. Bununla bağlı vəziyyət necədir? Bəli, endirimlərlə bağlı azad istehlakçıların hər gün şikayətlər daxil olur. Endirim olan dükanlardakı problemlər aşağıdakı spektrdədir. Birinci, istehlakçı böyük endirim faizlərini görür, daxil olur, seçir malı. Mal seçən sonra deyirlər, xeyr, bu mala aid deyil indirim. Birinci problem budur, istehlakçıların aldadılmasıdır bu. Artıq ikinci problem, endirim zamanı doğrudan da endirimlə malı alır istehlakçı. Lakin onun tələbatını ödəməyəndə öncə danışdığımız kimi onu qaytarmaq istəyəndə və yaxud dəyişmək istəyəndə deyirlər, sən bunu endirimdə almışsan, qaytara bilməzsən. Bu, istehlakçıların hüquqları müdafiəsi haqqında qanuna ziddir. İstehlakçının endirim kampaniyasında aldığı keyfiyyəsiz malı qaytarmaq və dəyişmək hüququ vardır. Onu qeyd edim ki, bəli, 70% endirim ola bilər, bu mümkündür. Lakin bu halda istehlakçı əlbəttə aldadılmamalıdır. İstehlakçının aldadılmamasının qarşısını almaq üçün yenə də biz nəzər salırıq Nazirlər Kabinetinin 94 saylı qərarına. Orada ayrıca maddə göstərilir ki, bütün malların üzərində maddi məsul şəxsin imzası və yaxud möhürü olan qiymət sənədi olmalıdır. Sadəcə olaraq, bizsə reallıqda müşahidə edirik ki, bir rəqəm yazılıb üstündən bir X qoyulubdur, sonra bir neçə yazılıb güya indirim elibdir. Bu hələ o demək deyil ki, bu real indirimdir. Yəni, maddi məsul şəxsin imzası olan sənəd olmalıdır. Əks halda belə sənəd olmazsa, yəni qiymət sənəd olmazsa, həmin ticarət şəbəkəsinin minimum 500 manat cərimə gözləyir dövlət orqanları tərəfindən. İstehlakçıların hüquqları müdafiəsi haqqında qanunda göstərilir ki, istehlakçının hüququ var ki, malın ilkin sənədlərini, qiymət sənədlərini tələb etsin. Sadəcə onu göstərməyə borçludur. Yəni, istehlakçı baxıb bilər ki, bunun ilkin qiyməti necə olub, indiki qiymət, bəli, orada hesablaya bilər və istehlakçılar bu hüquqlarından mükəmməl istifadə etməlidirlər ki, endirim kampaniyasında aldanmasınlar. Kreditlərlə bağlı məsələyə toxunaq. Yəni, insanların, vətəndaşların narahat olduğu məqamlardan biri də sırf kreditlərlə bağlıdır. Burada da bəzən vətəndaşlarımızın, istehlakçıların hüququ pozulur. Bu baxımdan vəziyyət. Bununla bağlı, yəni, biz xüsusən dükan kreditləri ilə bağlı, biz Nazirlər Kabinetinə və digər dövlət orqanlarına analitik məlumat vermişik, sənəd göndərmişik. Bu günlərdə mənim dövlət orqanlarına bununla bağlı görüşüm keçirildi bizim ekspertimizin. Məlumdur ki, kreditlər reallıqda iki yolla verilir. Banklar vasitəsilə verilir. Banklar vasitəsilə verilən kreditlər mərkəzi bank reyestrində qeydiyyat alınır. Digər bankdan vətəndaş kredit götürmək istəyəndə onun kredit tarixçəsinə baxırlar, vermək olar və ya olmaz. Bu qeydiyyat alınır, dövlətin nəzarəti altındadır. Lakin uzun müddətdir ki, Azərbaycanda dükan kreditləri deyilən belə bir şey baş verir. Yəni, dükan kreditləri heç bir yerdə qeydiyyətə alınmır və burada ciddi qanun pozuntuları var. Vətəndaşlar sadəcə olaraq şəxsiyyət vəsiqəsini göstərir, istehlak kreditlərinə mallar götürür. Bir mənalı şəkildə burada qiymət şişirilməsi var və təsadüf deyil ki, hörmətli prezidentimiz hələ 2011-ci ildə 16 yanvarda Nazirlər Kabinetinin yığıncağına başlayaraq dəfələrlə ölkədə şişirilmiş qiymətlərin mövcudluğunu dilinə gətirmiş, bununla qarşı mübarizə aparmanın vacib olduğunu bildirmişdir. Lakin dükan kreditlərində şişirdilmiş qiymət, istehlakçıların aldadılması və verilən pulun dövriyyədən gizlədilməsi faktları mövcuddur. Və üstəlik ki, vətəndaşlar dükan kreditlərini ödəyə bilməyəndə, öncə qeyd etdim, bu heç yerdə qeyd olunmayan bir əməliyyatdır. Deməli, dükan kreditlərini ödəyə bilməyəndə, kollektor xidmətləri deyilən bir xidmət əmələ gəlibdir. Zor üsulu ilə qanunları pozaraq vətəndaşlara təzyiq yolu ilə vətəndaşlardan kreditin alınmasını həyata keçirirlər. Bu yol verilməzdir. Azad istehlakçılar bilə hazırda ciddi iş aparır ki, həmin kollektor xidmətlərinin qeyri-qanun hərəkətləri istehlakçılara basqılarının qarşısı alınsın və dükan kreditləri nəzarətə götürülsün. Yəni, həmin müqavilələr müəyyən reyestrə daxil olsun, ola bilər bu asan xidmət vasitəsini həyata keçirsin, artıq biz danışıqlar aparırıq və bu sayədə şəffaflıq əməl gəlsin və
dövriyeden gizlin istehlacın ödediği pulların dövriyeden gizledilmesinin karşı alınsın bu. Hem de problemli krediler portfeline çok ciddi menfi tesir gösterir. Biz çalışırız ki vaziyet düzelsin ve istehlacılar bu halda hemen verilen mügavele şartlarını dikkatle okusunlar. Onlara tezik eden gayri kanun yollarla tezik eden hallar işlerlerse olarsa Azad İstihlacılar Birliği'nin 441-28-33 telefonuna zeng etsinler. Biz onları hemen gayri kanun kollektir hizmetlerinin baskılarından müdafiye edebiliriz. Elbette devlet kanunları çerçevesinde. Devlet vatandaşının hüququnu korumak için lazımı kanunları kabul edir, bunları tətbiq edir, reallaşdırır. Burada esas mesele kalır, o bazı işbazları, dırnağ arası işbazları ifşa etmək və insanlarımızı mariflendirmək. Bu işlerinde məşğul olan qurumlardan bir de sizsiniz, buna göre de size teşekkür ederim. Çok sağ olun. Bununla bağlı da Cənab Prezidentin oktyabr ayında çağırışları oldu, İctimai Nəzarətin vacibliyini dedi və biz de İctimai Birliği olarak Cənab Prezidentin çağırışlarına İctimai dəstək veririk. Təşəkkür edirik, sağ olun. Çok sağ olun, teşekkür ederim, sağ olun.